Çimərlik mövsümünün bitməsi ilə əlaqədar olaraq sahillər təmiz qalsın şüarı altında 100-dən çox gənc dəniz kənarını təmizləyiblər. Təmizlik aksiyasını Aidiyə İctimai Birliyi və Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyəti ilə birgə keçirdi. Sosial aksiyanın məqsədi sahilyanı ərazilərin çirkləndirilməsi və zibillənməsinin qarşısını alınması, bununla yanaşı dəniz sahillərində təmizliyə riayət olunması ilə bağlı ictimaiyyətin maarifləndirilməsidir. Bir neçə ildir ki, həm çimərlik mövsümünün əvvəlində, həm də çimərlik mövsümündən sonra belə bir təmizlik aksiyaları həyata keçirir və bu təmizlik aksiyalarının bir neçə belə deyək mahiyyəti var və məqsədləri var. İlk öncə təbii ki, ictimaiyyətin maarifləndirilməsi və dəniz çimərliklərinin çirklənməsinin həm təbiətə, həm ətraf mühitə, həm dənizin fauna və florasına, eyni zamanda ekoloji sanitar vəziyyətə mənfi təsirləri barədə əhalinin məlumatlandırılması. Çimərlik sahilindən yığılan tullantılar xüsusi nəqliyyat vasitələri ilə bərk meşə tullantılarının çeşidlənməsi zavoduna göndəriləcək və orada bu tullantılar çeşidlənərək ya utilizasiya olunacaq ya da ki təkrar emala göndəriləcək, onlara ikinci həyat veriləcək. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Robert Sikutanın iməcilikdə iştirakı gəncləri daha da ruhlandırdı. Bugün burada təmizlik aksiyasının keçirilməyi çox xoşdur. Keçən ildə belə bir aksiya keçirmişdik. Gənclərin burada könüllü iştirak etməsi təqdirə layiqdir. Hər bir vətəndaşın ətraf mühitin çirklənməməsi üçün təmizliyə riayət etməsi, ətrafı təmizləməsi vacibdir. Sahillər təmiz saxlamaq bütün Azərbaycan vətəndaşının borcudur. Çünki sahillər çirkli olanda dənizə yəni verir. Onda da insanların sağlamlığı üçün də ziyandır. Təbiətə qarşı bir cür necə deyim, pozitiv enerji alırıq bu etdiyimiz işdən. Çünki öz dövlətimizin, öz ölkəmizin sahillərini təmizləyirik. Bundan böyük bir iş olanmaz. Bizim də məqsədimiz odur ki, bu kimi maarifləndirici aksiyalarda, iməciliklərdə könüllü şəkildə daha böyük heyətlə iştirak eləyək və insanları daha çox maarifləndirək ki, bunu eləmək lazım deyil. Nəyə ki, bu zibilləri yerdən götürmək, eyni zamanda o zibili yaratan insanları da bir yaxınlaşıb söyləmək ki, bunu eləməyin. Ən azından sabahsı gün bura yenə də özünüz qayıdacaqsınız. Özünüz qayıdanda pis bir mənzərə ilə rastlaşmayın. Ənənəvi xarakter daşıyan təmizlik aksiyası digər çimərliklərdə də keçiriləcək. Elnarə Baxışova, Əli Surxayoğlu, CBC.